Türkiye'de koronavirüs hastaları kan çözülmesi ile muayene edilecek. Publika AS haber verir ki, bunu Kızılay Para Cəmiyyətinin sədri Kerem Kinik açıklayıb. Belə ki, reanimasiyada yatan xəstələrə virusa qalib gəlmiş şəxslərdən götürülən qan köçürüləcək. Belə ki, reanimasiyada yatan xəstələrə virusa qalib gəlmiş xəstələrdən götürülən qan köçürüləcək. Koronavirus Çində ortaya çıxdığı gündən bəri müşahidələr aparırıq. Bir fövqəladə vəziyyət mərkəzi qurmuşuq. Koronavirus pandemiyası bioloji, təbii fəlakətdir. Biz isə bunun öhdəsindən sağalan xəstələrlə birlikdə gələcəyik. Hacettepe Üniversitesi, Kızılay Para Cəmiyyəti və Səhiyyə Nazirliyinin elmi qurumu ilə birlikdə layihələr həyata keçiririk. Əslində bu, 50 ildir həkimlərimizin bildiyi bir metoddur. Xəstəliyi keçirmiş və sağalmış son 2 həftədə qanında virus olmayan könüllü qanverənlərdən plazmalar götürürük. Maye hissəsini alıb digər qismini geri veririk. Bu da ölümün uçurumdan olan tənəffüs çatışmamazlığı yaşayan vətəndaşlarımızı sağaldacaq. Prosesə gələn həftədən başlayacağıq. Klinik bildirib.